Türkiyədə baba iki oğla nəvəsini cinsi istismara məruz qoyub. Hadisə Ədirnə şəhərində baş verib. Uşaqların atası polisə müraciət edərək bildirib ki, keçmiş həyat yoldaşı ilə qalan uşaqların babası onları hər axşam təcavüz edir. O qaynatasından şikayətçi olub. Faktı araşdıran polis psixoloqun köməyi ilə uşaqları dindirib. Fakt təsdiqini tapdığı üçün 55 yaşlı baba məhkəmə zalında həbs edilib.